Bərat şir. Bugün olsun biz bu həyətə bir də şadlığa gəlir. Allah Teala heç vaxtın bu həyətə düşkünü görsətməsin. Bütün şəhid valideynləri, hər birinizə o sözü deyirəm ki, hər birinizin həyətinə şadlığa gəlir. Bizim bu qazımıza da Allah Teala yaxşı ömür, yaxşı gürəzəm versin. Hanbala ki, elə sizin də əydə bilir. Yaxşı günlərə gəlir. Allah kömək edin. Hamısı sözünü deyin, bir hamısı deyin. Hər adamı burada şəhid atalarda hamısından bir də iki dənə qazı balalarımızdır. Burada hamımız qardaş oq. Belə götürəndə iki dataları dərd qardaşları. Lord dilinə deyəndə. Bəli, Səfər əmi qeyd elədi. Allah sana bir daha heç bir həyətə sınaqlı qismət eləməsin. Bizim bu balalarımızın bizə sınaqlı verməyi boş yerə döyürdü. Onlar vətənə görə getdilər. Namusumuzu aldılar, şərəfimizi, hansı ki bu şeylər heç biri ömrü boyu pulundan dala alınması şeydir. Qanları ilə aldılar namusumuzu, şərəfimizi, qeyrətimizi, dinimizi, torpağımızı, bayrağımızı həmin bu şərəflə qaldırdılar yuxarı, qanları ilə qaldırdılar. Bu balaların da hesabına biz bir-birimizi tanıdıq, qardaş olduq, böyük bir ailə olduq. Allah Teala biz ailələri həmişə bir eləsin, mehriban eləsin. Elə indən belə də bu həyətə yaxşı günlərə, şadlıqlara gələk. Sağ ol. Amin. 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 Fərhət dayı, Allah sənin canını sevləsin. Belə bir yerdə, belə bir insanların qarşısında danışmaq həqiqət çox çətindir. Ona görə çətindir ki, burada oturanlar hər bir qəhrəmanın ataları, atasıdır, qazi qardaşlarımızdır. Bunların qarşısında söz demək vallahi çox çətin olur. Amma çətin də olsa bir qürurla demək borcumdur bir şəhid atası kimi. Doğrudan da dində də belə buyurur ki, şəhidi olmaq üçün şəhidin atası da gələn ona hazır ola. Siz gözəl insansınız, sizi hələ o böyük ürəyinizdən birinci siz Aqsaqqallığınızdan bizim qapımız təşrif buyurur gəldiniz. Mən onda çox böyük fəxr edim ki, Aqsaqqallığımızı bizim şəhidimizi ziyarət edib gəlmişsiniz, birinci siz gəlmişsiniz. Allah sizi bu bölüdən əskikləməsin. Bugün də bizə qismət oldu ki, bu şəhid ataları ilə gözəl qəhrəman igidlərimizin ataları ilə, bu qazilərlə bugün bu şəhidimizi sənin bu Peyğəmbər ocağı ziyarət etmək bizə qismət oldu. Bununla böyük-böyük fəxr edirik, həm də bir özümüzə borc bürülük ki, vallahi çox səmimi deyirəm, mən bir şəhid ailələrlə gedəndə, bir qaziləri, bir şəhid balaların evin gedəndə, mən özüm çox böyük-böyük hiss edirəm ki, nə qədər biz belə şeyləsək, borcundan çıxan bəri bu şəhidlərin. Birinci, Allah bu evdə, o sənə ömür versin ki, bu şəhidimizin yarigərlərini böyüdüb başa çıxardasan, onları atasına layiq bir böyüdəsən, yurdunda yuvası eləsin dayı. Allahdan bu evdə can sabrı arz edirəm. Bu evdə həmişə biz şadlığa gələk. Bu ocaq Peyğəmbər ocağıdır, imam ocağıdır. Çünki bu igidlər, Hanbala Qayoğlu demişkən, bizim alnımızı nəkəsini təmizlədilər, namusumuzu, qeyrətimizi, torpağımızı, dövlətimizin bütövlüyün. Yəni ki, burada o da danışmaq olar ki, valla dərsdən danışaram. Yəni qırağdan durub deyən, danışan, bilməyənlər danışır, o özü bilər. Amma mən neçə şəhid ailələrinə gedirəm, neçə şəhid ailələrinin körpələri ilə. O günlər getdik, Biləsuvarda idi, ana göz yaşı döpür, iki dənə balaca, 4-5 yaşında yadigar qalb şəhidimizin. Ana deyir ki, uşaq sayır ki, ana, deyir, say görüm, atam neçə gündən sonra gələcək. Yəni, o uşağı görüb, onun özmək bir ürək lazımdır. Hər bir ailəyə getdim, hər ailənin bir dərdinə bir az da olsa bir sevinci qartdım. Yəni, belə yerlə gələndə, biz ona görə ki, dayıq o demişəm, biz dərd qardaşıyıq. Bizim başqa amalımız yoxdur. Çünki biz, sən bilirsən ki, mən nə qarram, Səfərəm bilir, Aydın bilir. Hamısı bilir ki, bizim qərdimiz nədir, nə çəkürük. Allah sənə ömür versin.
Fərhəd dayı. Çox elə 100 yaşlıdan artıq versin ki, sən bu nəvələr başına yığıb, onların xeyrini eləsən, biz də həmişə sənin yanındayıq. Valla bir qardaşın kimi, bir kiçik oğlun kimi, bir kiçiyin kimi, gücümü çətəndən çiğnündük. Sən tək deyirsən, bəli, biz bir minlərləyik. Biz alnımız açıq, başımız buca. Mən belə yerdə valla xoşlamıram, özümüzə dedim ki, çox danışmaq olmazsan, ağlamayın. O gün Şəmkirdə o çox belə fərədirlərdir, mən dedim, çox ağlamayın. Niyə ağlamayın axı? Bizim balalarımız kişi kimi. Namus uğrunda borcu yedi, getdi, vətənə borcun yerini yetirdi. Bəli, valideynik, gecək oturub yanımıza düşəndə bəli, köbrələ bilərik. Amma bu günləri mən özüm belə fikirləşirəm ki, belə oturub ağlamaq fəxr edirik biz. Çünki bura seçilmişlərdir, siz onların seçilmiş valideynlərisi başda dönün, başınızı yük tutun. Alnınız açıq, həmişə sözünüz, özünüz irəlidə. Bu millət dünya durduqda sizlə fəxr edəcək, sizin balalarınızla fəxr edəcək. Siz bir nömrəli bu 10 milyonun 3 min şəhidin valideynləri siz birinci başda, birinci söz. Kim nə dərdiyər özü bilər. Siz ən layiqli insanlarsınız. Sən Allah can sağlığı versin, qardaşım, dayım, ömür versin bu evə. Bir də sınıqlı qismətləməsin, həmişə xeyir işlərdə. Mən istəyərdim ki, sizlə baxan bütün şəhid ailələrin evində biz də iştirak edək. Çünki mənim ən əziz qonaqlarım, qardaşlarım siz olaraq bilərsiniz. Valla, qardaşlar yaxın biləm sizə, çünki mənim yenə sirdaşım. Allah sizə ömür versin, Allah sizə buradan əsk edəməsin. Amin. Buyurun sizə qardaşlar, hansı sözü var? Deyin. Valla, mən özür istəyirəm, birinci növbədə bu şəhid valideynlərinin qarşısında danışıram. Fərhad qardaşım mənə dəvət elədi ki, bu şəhid valideynləri ilə bu balanın evinə bir xeyir dua verək. Həmin payı, Allah sözü həmişə bu ildə obada axsaqqal eləsin. Amin. Allah sözün ürəyinizə görə versin. An verirəm Allahın böyüklüyünə. Allahdan bir şey xahiş edirəm. Elə gün olaydı ki, Allah bu valideynlərə ömür verirdi. Biz bu qapıda, bu qazilərlə bir şadlıq sürfəsində oturuyoruz. Ya Allah, ya Allah, Allah, ya Allah ömür versə, inşallah bu gördüyüz bu köpək olanı. Niyyətim var ki, şəhidin öz ad günündə. İnşallah. Ad günündə. İnşallah. Hamımız canlanmaq. İnşallah. Niyyətim də odur ki, belə bu gördüyüz uşağı müsəlman eləməyə inşallah. İnşallah eləyəcəm ki, siz də hamınızda canlanmaq. Elə əslində niyyətim də budur. Mənə dinimlər elə təqdim elədilər. Şirvan şəhərinə uşağı fark təslənməyə. Evdə mən boyun qoymadım, çünki mən öz arzam var, i̇nşallah, öz niyyətim var. Gələcək. Sizin öz yanınızda da inşallah, inşallah. Gözəl, inşallah. Biri, bunun uşağına an 10-da elə bir toyunu eləmişəm. 11-də nə? 10-da özü anadan olur. 11-də toyun eləmişəm. Onu 11-də yana keçir, 11-də toyun eləmişəm. 11-də də şəhid olur. Bax, hamısı təsadüf edir. Bu, ol Allahın özü də bir yazısıdır, bir nəqsidir. Rəqəmlər hesablanır. Rəqəmlər hesablanır burada onun için. Ayın onu inşallah... İnşallah, Mart ayın. İnşallah, güzel balımıza. İnşallah, müsəlman eləyəcəyik, qısit İnşallah. Allah bu ehsan süfrəsini qəbul eləsin. Amin. Allah hamıza sağlam həyat nəsib eləsin. Amin. Əsas olun. Yəni sağlam can olan yerdə həyat uğurla davam edir. Bu balalara da sağlam can arzu edirəm ki, hansı ki bizim balalarımızın gözündən qalan uşaqlardır, ikidlərimiz. Qardaşım bir söz dedi. Dedi, yəni biz haradasa olanda cəmiyyət içində görürəm şəhid valideyni ağlayır. Fərək çizildə, hə. Əslində, onu ağladan ağlayır. Şəxsən mən qardaşlarla bir yerdə o qədər rahatam ki. Bəli, qardaşlar ona... Yəni, rahatam. Gülmək də istəyirəm, amma bəzi sözlər, zarafatımız özümüzə o qədər xoş gəlir. Gülürəm, ehtiyat edirəm ki, böyürdən bizə baxan olar. Dərə bu nə bax də bərdə, bu görür. Yəni, bu hissi özümdə bitər boğuram. Bu gülməyi saxlayıram. Əslində biz bir yerdə gülməyi bacarmalıyıq.
Bizi ağladan ağladır. Bizi ki, haksızlıqlar ağladır. O şərəfsizlər ağladır. O hərəkətlərlə ki, rastlaşırıq abiz. Buran haqqı mən onda ağlayıram. Boğuluram ki, hayf bizim bağlarımızdan, bu vicdansızlardan sarı canların bu, bunların yolunda fəda elərlər. Onlar ağladır, ha. Ancaq yenə hayflığım gəlmir. Özümə bəraət onu da qazandırıram ki, övladım namus uğrunda şəhid olur. Bağlarımızı üzr istəyirəm hamurca bu ifadəni işlətdirmək. Yəni, iqitlərimiz bugün qeyrət namus üstündə şəhid olurlar. Xoş o insan halına ki, o gün ona nəsib olsun. Mənim Allahdan arzum oldu ki, bu tərbiyə, bu qayğı, bu millətimizə ilk növbədə kənddə yaşayan kənd cəmaatına şamil olunsun. Kənddə mən çox mənfi hərəkətlərlə rastlaşıram. Başqa yerlərə gedirəm, görürəm. Davranış, insanlara hörmət, qiymət, adam rahatlıq tapır. Əmim də kənddə narahatçılıq bildirəm də, öz kəndimi yaşadım da. İxtiyar zəngilir, mən rahatlıq tapıram. Elə bilirəm, bir kəndim elə ixtiyar bəs edir, bir dənə kəndim. Yəni, bir insanın yaxşı olmağı, min kütlənin yaxşı olmağı deməkdir. Bir insanın pis olmağı, o kəndi məhv edir. Hansı ki, bir iqit şəhid düşübsə bu kəndə, o millət onunla fəxr eləmək. O şəhidi də yaddan çıxardan şərəfsizlərdir. Allah bizi şərəfsizlikdən qorusun. Bu millətimizə dinimə, qeyrət, namus bəxş eləsin ki, bu balalarımızı hörmətin, izzətin saxlayaq. O cümlədən də ailələrin hamısı hörmətin, izzətin saxlamağı bacaraq. Çox sağ ol. Allah qəbul eləsin. Çox sağ ol. Allah balamızdan qalan bu yadigarları bizə çox görməsin. Onların bəxti gözəl olsun. Allah onları baxtəvər eləsin. Atasızlığı hiss etməsin. Qurban olaram hamısı. Sağ ol. Sağ ol. Aksakalın sözünü başlayalım. Bu günləri biz şəhidimizin ocağına yığışmışıq. Yığışmağımızın da səbəbi əvvəlcədən planlaşdırılmış deyildi. Ha, bu günləri qəfil. Ərrad qardaşımız dəvət elədi. Biz də böyük məmnuniyyətlə gəldik. Allah şəhidimizə rəhmət eləsin. Atasına da can sağlığı versin. Amin. Mənim 70 yaşım var. Onun 40 ilin mən adamlar işləmişəm. Söz yox, elə cəmiyyətdə yaşıyorum adamların. Ancaq rəhbər olmuşam, mənim başımda adamlar olur. Savrubatda olsa da bir-birimizi heç görməmişik. Görsəkdə bir-birimizin yanına keçmişik. Hə. Bilməmişik kimdə Savrubatda. O, yaxı qeyd elədiyim o 40 il deyirəm adamlarla işlədiyim, nəyi demək istəyirəm? İnsan psixologiyasına müəyyən qədər bələdən. Bu günləri mən baxıram şəhid atalarına. Doğrudan seçilmişlərdir. Hamısı bir-birinə qayğısına qalır, bir-birinə hörmətlə yanaşır, bir-birinə ədəblə yanaşır, bir-birinə özündən qabaq yer göstərir, çalışırlar, cəm otursunlar bir yerdə, biri burada oturub, biri orada oturub, biri o birisinə nəyəsə, o misalları deyirlər, şer eləyirik bu. Əsasən də yardımcı zamanı çox olur, qızlaq deyirik, misalları, onlar şer deyir. Bu şey yoxdur bizdə. Çalışaq onu yoxa, bilavası bizim borcumuzdur. Bax, bu mehribanlığı, bu birliyi saxlayaq onu. Bir-birimizin xeyrində, şərində, o bir dediyimizdə qardaş deyir ki, kimi dedi qardaşımdan da artıq. Düz deyir. Qardaş bu günləri səninlə buradadır, axşama hamı çəkilir öz yerinə, hətta oğlun da. Bizə qalan nə olur? Şəkillər. Tək şəkillərimiz var. Bax, mən özüm şəxsən çox razı qaldım. O iki dənə həmişə razı qalmış, amma ədəbindən. Allah onun imanı kamil eləsin, canını salamat eləsin. O uşaqları bu əbaşa çatdırsın. Bax, o ədəbi hamı da görürüm, bax, o şəhid ailələrin hamısını görürüm. Əsas nədir, insan bir-birinə diqqətli olmalıdır. O diqqət də bu kişilərdə var. Bu kişilərdən olan uşaqlar da belə olmalıdır. Vətənə xidmət elədilər canları ilə, qanları ilə. Tarix yazdım. Allah hamızı sağlam eləsin. Çox sağ ol. Allah sağ ol. Allah səbrinizi versin. Bir-birinizin xeyrində, şərində
birbirimizi unutmayalım. İnşallah. Belki de eşitmezler, belki de diğer bir telefonda koymuştunlar. Hamının hamıdan ömresin. Zengelesin, desin, bildirsin. Şimdi adamlar biraz yaddaşta zehri var. Hamdan yaştan asıl dövdü. Evet, evet. Fikirden. Ben var, hekimdi İstanbul'da, Türkiye'de hekim iş değil. Diyelim ki ben iyi duranda, yadımdan çıkıp kuvvet olmuş şey bir akıllan. Yaşına ne kadar dövür, diğer en bu yaşına dövür. Ben de diyor, diyorsan işe gitmişim, evine sarı kaldı. Yani düşürüm, maşına sarı kaldı o bile. Yani hamıda var, şimdi bu mühütten de, yemeğden de, havadan de, nereden de hamıda var. O da ki birbirimizi yada salak olun. İnşallah. Hem aşağı görüşelim, ancak bu hayırda şeyde unutmayalım birbirimizi. Sağ olun. Ben de var bileyim. Sağ olun. Konak şimdi gelip gitme de yok ha. Bak hoşum geldi bak. İhtiyar kişiyi, hevip kişiyi bak. O gün o mescide insan verilende süren de serdiler bu esen çözdü. Hizmette durdular da. Evet. Hizmette durmak en şerefli bir işti. İbadet. Hamd. Sağ olun. Sağ olun. Allah kömez olsun. Allah hamdolsun. Allah razı olsun. Çok sağ olun. Çok sağ olun. Rəhmanə mən qara soradım mübarəkətən Fatiha deyir. Bismillahirrahmanirrahim. Allahümme sallallahu muhammedin. Ben bir dakika, ben birinci defa ihtiyar kardeşim dedi, birinci defa şahidin kapsayısı özü ne tanımadan, ne bilmeden. Ben evde öz ailemi, gelinimi, iki gelinlerimi, oralarımı birinci defa bunun kapsını açtım. Allah hoşbaxt olsun. Birinci defa kapım açtı. Hiç ne tanımırdım, ne de bilmiyordum. Tezatıma rayona gitmiştim. Rayondan gelende ise ad gününde geçirmiştim de birinci defa. Tekrar bir defa gitmiştim bir cemiyette. Sonra dedim yok, buraya aile bir geleceğim. Şimdi gel çalışacağım hamısını kısmı olsa aile bir kapısı uzatacağım. İnşallah. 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 Karşılıklı. İnşallah. Allah'a emanet olun. İnşallah mahtumun kolektif gelecek olarak koysa. Kuaşap kap. Halon gelecek. Kuaş. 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 K